5 Pierre Zəbli, komandanın baş məşqçisi Rəşad Sadıqov. Bəri başdan hər iki komandaya uğurlar. Maç başlandı. 2023-2024 mövsümünün son oyunu ölkə kubuklarının finalı Qarabağ Zirə qarşılaşması. Uçik, Rafael Uçik irəli, Rafael Uçik qapıya zərbə, amma son anda əla oynayır Bədavi Hüseynov. Cuma irəliyə ötürmə gəldi, Mateus Silva topda birincidir, Cəfər Quliyev uğursuz bir şəkildə topu qəbul etdi, Rafael Uçik sağçını atladı, cərbə meydançasına baxır, ötürməsində edir, qapıya zərbə bu da, Zirənin gol şansı. Dəqiq zərbə indirilsəydi, top qapıda da ola bilərdi, çünki bu cür cina ötürmələrindən sonra birbaşa qapıya indirilən zərbələr qapçılar üçün olduqca böyük təhlükə daşıyır. Müxtəlif rakuslardan bu hücumu izləyirik. Juninho irəlilədi, Akka'dan sıyrılmağa yaxındır. Sağçılar ötürməsini etdi, uzaq üçüncü ötürmə və indi Qarabağ hesabı açmağa olduqca yaxın idi. Hücuma çıxır, solcu daha, əla bir ötürmə, Fuad Bayramov özünü çatdırır. Cərmə meydançasına baxır, ötürmə gəldi, Rəhim Sadıqov da burada son anda Yankovic özünü yetirir. Real Madrid ötən gün Çempionlar Ligası qazandıqdan sonra Qarabağ işi bu mənada bir qədər asanlaşdı. Bu mənada bir qədər sonra Nəriman Axundzadə cərmə meydançasında da ötürmə, qapıya zərbə, gol! Alanya Juninho, gol! Juninho, Qismət Alayevin mübarizəsi. Bu rakustan tam dəqiq nəsə söyləmək çətindir. Amma sanki Alayev Juninho'nun qaydanı pozmadığını görürük. Leandro Andrade, Andrade Çantakis'dan sıyrıldı. Ötürmə, Alayev Juninho hücum devam edir. Cəfər Quliyevin zərbəsi top kapının üstündən geçir. İsmət Alayev topun gerisində. Ötürmə yaxın küncə, topu uzaqlaşdırırlar, qaydan top, Pierre Zəbli, qapıya zərbə, gol! 1-1 İsmail İbrahimli, İsmail İbrahimli Qarabağa məxsus daha bir futbolcu fərqlənir, gol sevincli. Bir daha istəyirik qolu, Zəblinin zərbəsi oyundan kənar vəziyyət haqqında buna söz belə gedə bilməz. Əla bir zərbə və indi dəyişiklik zirədə. 11 nömrəli futbolçu Rüstəm Əhmədzadə meydana daxil olur və o Fuad Bayramovu əvəzləyir. Hücumu gücləndirir Rəşad Sadıqov. Fuad Bayramov üçün oyun başa çatdı. Birinci hissədə xoş təsir bağışladı, amma qolun vurulduğu anda da Alayev Juninho mübarizəni uzan futbolçu oydu. Bilsə bir daha İsmail İbrahimlinin bu qolunu müxtəlif rakurslardan izlədik. Hesab bərabərləşdi. Zirə oyuna qayıtdı. Ötürmə gəlir. Qapıya zərbə! Oy! Abdullah Zubir! Abdullah Zubir! Gol! Bax, beləcə təbrik edir. Bir daha izləyirik Rəhim Sadıqovdan. Məqsəd İsaev. Cərmə meydançasında. Ötürmə, qapıya zərbə! Direkdən qayda top! Təkrar zərbə! Bu dəfə müdafiəçilər topun qarşısını kəsir. Qapıya zərbə, amma bu zərbə o qədər də təhlükəli deyil. Səbirsizlə bir qədər əvvəlki epizodu gözləyirik, izləyirik, baxırıq. Sadəcə burada bəxt Zirənin tərəfində olmadı. Məqsəd İsaev hər şey əla edir. Rüstəm Əhmədzadə topu alan kimi qapıya vurur. Top Zirədə qalır. İsmail İbrahimli sağçına İsmət Alayev başını qaldırır, baxır. Yoxsa zərbə qoydu bu. Qapıya zərbə. Amma Ramo özünü çatdırır. Rüstəm Əhmədzadənin bu zərbəsinin qarşısını kəsən məhz odur. Rüstəm Əhmədzadə işarəsini etdi, onu gördü Mezakoli və birbaşa bu cür vəziyyətdə elə düzgün qərar idi bu. Topu qapıya vurmaq qərarına gəldi Rüstəm Əhmədzadə, amma Ramao'ya fikir verin. Zirənin hücumu davam edir. Çantakes onun qarşısına düşür. Toral cərmə meydançasındadır. Toral Bayramov ötürmə Leandro Andrade. Divata qıdası qapıya zərbə. Thiago Silva. Topu qaytarır, möhtəşəm bir seyv idi bu. Tabı bərabərləşdirdi və 62-də Abdullah Zubir yenidən Qarabağ hesabda önə keçirdi.
İlah bu save'a bakak, bu save idi. Dense edildi, müdafiyeçiler topu uzaklaştırdılar. Kismet alayım, germe meydançasına bakır. Cesar Mezzacoli, götürmeye Salif Usuma. Ceyhun Buriyev, kapıya zerbe, Ceyhun Buriyev. Künçten zerbe olmalıdır, belli. Toral, Leandro Andrade, yeniden Toral. Toral, rakibinden sıyrıldı, götürmesi neydi? Hesap değişmedi. Hesap Ridon Cica, Cica. Zerbesi uğursuzdu. Utsi, Rafael Utsi girerli. Rafael Utsi götürmesi. Kismet Alıyev. Kismet Alıyev. Bu gol nece vacibiydi Zireye. Bakırı Kismet Alıyev topu kabul etti. Zerbesi geyri dəqiq. Belki de topu bıraksaydı Salifu Sumaya, yok Juan Rinaldo'ya, o daha elverişli vəziyyət kazanabilirdi. Ama bütün bunlar artık ihtimallardı. Lunyov top oyundadır. Oyun devam ediyor. Mövsümü hem çempionluqla hem de ülke kubukuyla başa vurabilir. Buna çok yakındı Qurban Qurbanovun komandası. Ve bu artık faktı. Bu artık reallıqdı. Qarabağ 2, Zirə 1. Ülke kubukunun final maçı. Olduqca maraqlı, gergin bir şekilde gelen oyunda Qarabağ qələbəyə sevinir.